Videomuzu beğenseniz, beğen düğmesini basmağı ve kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izleyen olmak için bildirimleri açabilirsiniz. Beğendiğiniz videolarımıza şerhlerinizi yazın. Qafqaz TV, gör, gəz, tanı. Yeniliyə baxırsınız. Kənd Təsərrüfatı Naziri İnam Kərimov bugün Xaçmaz və Qubada olub. Nazir əkin sahələri və meyvə bağlarına baxış keçirib, fermerlərlə görüşüb. Ətraflı əməkdaşımız Emin Gülağaoğlunun yeniliyində. Kənd Təsərrüfatı Naziri İnam Kərimov Xaçmaz rayonunda intensiv meyvə bağına baxış keçirib. Bildirilib ki, 24 hektarlıq sahədə yeni intensiv bağ salınıb. Bununla da albalı, armud, şaftalı, gilas meyvələrinin əkildiyi müasir tipli bağın sahəsi 76 hektara çatdırılıb. Damcı üsulu ilə suvarılan bu bağlarda işlər tam mexanikləşdirilib. Plastik borulara vurulan su avtomatik olaraq ağaclara verilir. Bu isə öz növbəsində həm vaxt itkisini, həm də su məsrəfinin qarşısını alır. Daha sonra Nazir İnam Kərimov Tərəvəzçilik Elmi Tədqiqat İnstitutunun Qusarçay Təcrübə Stansiyasında baş çəkib. 161 hektarlıq nümunəvi təsərrüfatda yüksək məhsuldarlığa və keyfiyyət göstəricilərinə malik abiotik amillərin mənfi təsirinə xəstəlik və zərərvericilərə davamlı tərəvəz məhsulları yetişdirilir. Nazir İnam Kərimov Xaçmaz sort sınav məntəqəsinin tikinti işlərinin gedişatı ilə də maraqlanıb. 2500 ton tutumu olan soyuducu ambara baxış keçirib. Azərbaycanda ilk dəfə Qubada müasir texnologiyaların tətbiqi ilə yaradılan ağıllı bağ layihəsi çərçivəsində görülən işlərlə də tanış olub. Kənd Təsərrüfatı Nazirliyinin Meyvəçilik və Çayçılıq Elmi Tədqiqat İnstitutunun ağıllı bağ layihəsi çərçivəsində salınan meyvə bağının becərilməsi tamamilə avtomatlaşdırılıb və kompüter idarə etməsi tətbiq olunub. Qarışıq meyvə bağında alma, armud, heyva, şaftalı və gilas olmaqla müxtəlif növ meyvə ağacları becərilir. Ən böyük yeniliklərdən biri də odur ki, su mənbəyi üçün qazılan subartizyan quyusu günəş panellərindən alınmış elektrik enerjisi ilə çalışır. Ağıllı bağda günəş, dolu və şaxtaya qarşı örtü sistemi də yaradılıb. Ağıllı bağda mərkəzi xəbərdarlıq sistemi də var. Bu sistem vasitəsilə meyvə bağlarında bitkilərin inkişafı prosesinə nəzarət olunur. Daha sonra Kənd Təsərrüfatı Naziri İnam Kərimov Meyvəçilik və Çayçılıq Elmi Tədqiqat İnstitutuna fermer evinə ikinci nüqəddə yerləşən intensiv bağa baxış keçirib. Fermerlərlə fikir mübadiləsi aparıb. Fermerlər bildiriblər ki, dövlətin aqrar sahənin inkişafına verdiyi dəstək insanların kənd təsərrüfatına marağını daha da artırıb. Kənd Təsərrüfatı Naziri jurnalistlərə açıqlamasında bildirib ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən aqrar sahənin inkişafı prioritet istiqamət kimi elan edilib. Koronavirus xəstəliyinə qarşı xüsusi karantin rejimi davam etməkdədir. Amma hal-hazırda əsas məqsəd bu rejim tədbirlərinin kənd təsərrüfatı sahəsində təsirlərinin aradan qaldırılmasıdır. Və bildiyiniz kimi artıq karantin rejiminin tələblərinə uyğun olaraq Nazirlər Kabineti tərəfindən bu sahə ilə bağlı, aqrar sahə ilə bağlı xüsusi təlimat qəbul edilmişdir və fermerlərimiz, o cümlədən Kənd Təsərrüfatı Nazirliyi də öz fəaliyyətini bu təlimatın tələblərinə uyğun qurur. Əlbəttə, əsas məqsəd ondan ibarətdir ki, aqrar sahədə tədbirlər öz axarı ilə davam etsin. O şərtlə ki, əlbəttə ki, xüsusi karantin rejiminin tələblərlə fermerlərimiz tərəfindən riayət edilmək şərti ilə. Hal-hazırda biz bütün rayonlarda Kənd təsərrüfatı sahəsində ən aktiv dövrü yaşayırıq, ən aktiv aqrotexniki tədbirləri həyata keçirdiyi bir dövrdür. Yazlıq əkinləri artıq tamamlanmaq üzrədir. O cümlədən tezliklə məhsul biçini də, taxıl biçini də başlayacaqdır. Həmçinin biz Quba rayonunda, o cümlədən biz bu regionda, digər rayonlarda da bildiyiniz kimi bu rayonlar meyvəçilik sahəsində, tərəvəzçilik sahəsində ixtisaslaşmış rayonlardır. Bu sahələr də əlbəttə ki, həm daxili istehlak baxımından, o cümlədən bildiyiniz kimi Azərbaycanın əsas ixrac məhsullarından biri də məhz bu rayonların, bu regionun yetişdirdiyi meyvə məhsullarıdır, tərəvəz məhsullarıdır. Ona görə də əsas məqsədimiz xüsusilə də bu dövrdə, bu əlbəttə ki, həmişə Kənd Təsərrüfatı Nazirliyinin əsas prioriteti olmuşdur. Fermerlərimiz arasında geniş maarifləndirmə tədbirləri həyata keçirməkdir. Geniş təlimlər həyata keçirməkdir. Bu təlimlər müxtəlif istiqamətlərdə
təşkil edilib və Kənd Təsərrüfatı Nazirliyinin bildiyiniz kimi hər bir rayonda müvafiq inzibati strukturu vardı və bu strukturlar vasitəsilə o cümlədən fermerlər evi vasitəsilə çalışırıq ki, fermerlərimizi müxtəlif istiqamətlərdə təlimatlandıraq, onlara təlimlər təşkil edək. İlk növbədə müasir, mütərəqqi metodlarla bağlı bu sahədə tətbiq yeni üsullar, yeni metodlar barədə fermerlərimizi məlumatlandırmaq. O cümlədən əlbəttə ki, indi karantin dövründə yaşadığımız üçün fermerlərimizin bu karantin rejiminin tələblərinə əməl etmək şərti ilə öz işlərini düzgün formada qurmaqdan ibarətdir. Ümid edirik ki, tezliklə biz may ayının sonunda artıq məhsul yığımı başlanılacaqdır. Hesab edirik ki, bu ildə məhsulumuz bol olacaqdır. Xüsusilə də yağıntı, son günlərin yağıntısı fermerlərimizin işini kifayət qədər asanlaşdırır, onlara kömək edir. Nazir onu da əlavə edib ki, bu sahələrdə məhsulun bol olması fermerlərə öz məhsulunu həm daxili bazarlara çıxarmağa, həm də xarici ölkələrə ixrac etməyə imkan verir. Aygün Çağlayan, Emin Gülağoğlu, Xəyal Məmmədli, Yenilik Gündəlik bilgi paylaşımı üçün. Videomuzu bəyəndisə, bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izləyən olmaq üçün bildirimləri aça bilərsiniz. Bəyəndiyiniz videolarımıza şərhlərinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı.